Aziz dostlar, beni tanıyan ve tanımayan herkes, dinleyin ve işitin. Bizim balalara karşı bir terör var. Bizim balaları, bizim geleceğimize karşı bir terör var. Mütlak ve mütlak bunun sebebini ve bunun iştirakçılarını tapmalıyız ve birlikte bunu dayandırmalıyız. Dövlət, hökumət, insanlar, bütün qeyri-hökumət təşkilatları hamısı birləşib bu intiharı dayandırmalıyıq. Səbəblərini bilirəm, iştirakçılarını da bilirəm. Hər kəsin əlində bir silah və bir casusu var. Mobil telefonlar gənclərimizin düşməni və silahıdır. Yedikləri ərzaqlar, fastfoodlar, mağazalardan alınmış kaynağı belli olmayan yemeklerin hamısı uşaqlarımızın intihar etmesine sebeptir. Ona göre de xahiş edirəm. Mütlak ve mütlak birleşin, övlatlarınıza sahip çıxın. En kritik dönemdeyiz. Uşaqların imtihan verdiği, kabul imtihanlarının zamanıdır. O uşaqlara sahip çıxın da hiçbir uşağı uğursuzluqda günahlandırmayın. Mütləq açıqlamalarım davam edəcək. Bağrıma basıram, mənə səbir diləyənlərə deyirəm ki, mən möhkəməm. Möhkəməm və məni və mənim kimi ataları kimsə yendirəməyəcək. Tezliklə yeni açıqlamalarımı gözləyin. Övladlarımın ölümündə nə dövlət strukturundan, nə hükumət strukturlarından kimsənin iştirakı yoxdur. İştirak eləyənlər, iştirakçıları çox güclüdürlər, hər yanda varlar və bütün dilləri də bilirlər. Hamızı bağrıma basıram. Erken evlat itirmiş ana bacıları bağrıma basıram, kardeş bacıları bağrıma basıram ve deyirəm ki, gəlin birlikdə bu intihara dur deyək ve bunu başaraq. Öpürəm.